Görürsən maşını nə hala saldı? Cavandılar da, möhkəm sürürlər. Gəl keç oğlunun xətasından. Maşını bu hala salandan sonra sən bağışla ki, Allah da səni bağışlasın. Sırf sən dediyin üçün bağışlayıram. Yoxsa necə lazımdır da anlayacaqdım. Allah sənə xeyir versin. Ya Rasulallah, sən də Allah yanında bizə şəfaət et. Mən ki bağışladım, sən də Allahdan istə ki, bizim günahlarımızı bağışlasın. Maşınım! Sənə haqqı oldu. Kafir, kafir, kafir. Niyə belə edirsən? Ona göre ki siz kafirler burada olmayan insandan şefaat istiyorsunuz. Sizin bu əməliniz şirk ve küfürdür. Sən nə danışırsan? Bu əməli Peyğəmbərin səhabələri də yerinə yetirirdilər. İmam Əli Peyğəmbəri dəfn edərkən o həzrətə belə müraciət edir. Atam, anam sənə fəda olsun. Bizi Allah yanında yad eylə. Başqa bir səhabə də Peyğəmbərin dəfn mərasimindən öncə Peyğəmbərin cansız bədəni yanında məhz bu duanı edir. Heç bir səhabə Peyğəmbərin qəbrinin kənarına gedən bədəvi ərəbə heç bir irad bildirməyib. Halbuki həmin o bədəvi ərəb hamının gözü qarşısında Həzrəti Peyğəmbərdən şəfaət istədi. Yaxud da heç kim qıtlıq zamanı Həzrəti Peyğəmbərin qəbri kənarına gedən müsəlmana irad bildirməmişdi. Halbuki o şəxs belə fəryad edirdi. Ya Rasulallah, susuzluqdan ölmək üzrə olan ümmətin üçün su istə. Kafirler, siz peygamberden istemekle dua edirsiniz. Meğer dua etmek ibadet sayılmır? Dua etmək o zaman ibadət sayılar ki, dua olunanın Allah olduğuna etiqad bəsləyəsən. Halbuki biz Həzrəti Peyğəmbəri Allah bilmirik. Biz Qur'an ümmətiyik. Quran deyir ki, əgər Həzrəti Peyğəmbər münafiqlər üçün 70 dəfə dua etsə də belə, Allah onları bağışlamaz. Deməli, bağışlayan Allahdır, nəinki Həzrəti Peyğəmbər. Bu bizim inancımızdır. Heç bir müsəlman şəfaət istəyərkən Həzrəti Peyğəmbərdən bağışlanmaq istəmir. Yok, istəyirlər. İstəmirlər. Hardan bilirsiniz ki belədir? Ged özlərindən soruş. Soruşaram. Onlar neçə nəfərdilər? Təxminən 2 milyard nəfər. 2 milyard? Yani 1000 nəfərdən də çoxdular. 2000, 1000 dəfə çox.